Masalı rayonunda Azərişiq ASİC-nin əməkdaşları güllələnib. Reportun məlumatına görə hadisə rayonun 7 Oymaq kəndində baş verib. Belə ki, 7 Oymaq kənd sakini 1969-cu il təvəllüdlü Mansur Bəşoğlu Şahmuradov elektrik enerjisi borcu olduğuna görə onun həyətinə gələn və borcunun ödənilməsini istəyən elektrik şəbəkəsi işçiləri ilə mübahisə edib. Heç bir borcun olmadığını iddia edən abonet Mansur Şahmuradov evindəki ov silahı ilə Azərişığın əməkdaşlarına ateş açıb. Nəticədə 3 nəfər müxtəlif dərəcəli xəsarətlər alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. 2 nəfərin xəsarətləri yüngül olduğundan ambulator yardım edilib. Azərişıq ASİC-nin digər əməkdaşı Masallı şəhərində yaşayan 1983-cü il təvəllüdlü Ramal Sudeyev oğlu Bəğrova isə sol körpücük nahiyəni dəlib deşən güllə yarası diaqnozu qoyulub. Hazırda yaralı əməliyyatdadır. Faktla bağlı Masallı rayon prokurorluğunda araşdırma aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılıb.